Salam, hər vaxtınız xeyirli olsun, hörmətli tamaşaçılar. Səs televiziyasında 24 saat xəbərlər buraxılışı efirdədir. Əvvəlcə günün əsas xəbər başlıqlarına qısa nəzər salaq. Həsən bəy Zərdabi irsi keçmək-keçəyət yolu adlı monoqrafiyanın təqdimatı olub. Həsən Xidmət Mərkəzi Beyləqanda səyyar xidmətə başlayıb. Qazağın Cəhbəyanı kəndlərində yeni məktəb binaları tikilir. Axstafada taxıl bayramı qeyd edilib. İsrail və Fələstin arasında danışıqlar başlayıb, tərəflər atəşkəslə bağlı prinsipal razılığa gəliblər. İnsada ətraflı. Ötən sutka ərzində cəbhənin müxtəlif istiqamətlərində atəşkəs rejimi ümumilikdə 29 dəfə pozulub. Müdafiə Nazirliyinin mətbuat xidmətinə səslənmə verilən məlumata görə düşmən cavab atəşi ilə susdurulub. Aqrar elmlər üzrə fəlsəfə doktoru Zərdabi Şunas alim Eldəniz Həsənovun Həsən bəy Zərdabi irsi keçmək-keçişli həyat yolu adlı monoqrafiyasının təqdimatı olub. Tədbir Kaspi qəzeti, Mətbuat Şurası və Beynəlxalq Mətbuat Mərkəzinin birgə təşəbbüsü ilə baş tutub. Zərdabişünas alim Eldəniz Həsənovun Həsən bəy Zərdabi irsi keçmək-keçişli həyat yolu adlı monoqrafiyasının təqdimatı olub. Tədbiri giriş sözü ilə açan Azərbaycan Mətbuat Şurasının sədri Əflatun Amaşov bildirib ki, monoqrafiya Azərbaycan Milli Mətbuatının banisi, görkəmli ictimai xadim, böyük maarifpərvər, tanınmış publisist, pedaqoq və təbiətşünas alim Həsən bəy Zərdabinin anadan olmasının 170 illiyi nəsr edilib. Həsən bəy Zərdabinin Azərbaycanın ictimai, siyasi, mədəni həyatındakı əvəzsiz xidmətlərindən söz açan Əflatun Amaşov deyib ki, Həsən bəy Zərdabi Azərbaycanın siyasi intibahının banisidir. Tədbirdə çıxış edən Kaspi qəzetinin təsisçisi Sona Vəliyeva vurğulayıb ki, zaman keçir, dövr dəyişir, amma Həsən bəy Zərdabi irsinə münasibət dəyişmir. Kitab haqqında fikirlərini bölüşən Sona Vəliyeva bildirib ki, Zərdabi şünas Eldəniz Həsənov gərgin zəhmət tələb edən çox illik tədqiqatlar əldə etmiş olduğu bilikləri artıq sənədlərə əsasında ilk dəfə olaraq Həsən bəy Zərdabinin nəsil şəcərəsi tərtib edib. Tədbirdə kitabın müəllifi Eldəniz Həsənova, Kaspi qəzeti və Azərbaycan Mətbuat Şurası tərəfindən Həsən bəy Zərdabi irsinin öyrənilməsi sahəsindəki çox illik səmərəli fəaliyyətinə görə diplom təqdim olunub. Kitabın müəllifi monoqrafiyanın hazırlanmasında köməklik edən hər kəsə minnətdarlığını bildirib. Tədbirin davamında çıxış edənlər kitab haqqında fikirlərini bölüşüblər. Nailə İbrahimqızı, Elvin Abdulqadirov, Orxan Elxanlı, Səs TV. Həsən Xidmət Mərkəzi Beyləqanda səyyar xidmətə başlayıb. Füzuli rayonunun sakinləri, eləcə də sözü gedən bölgələrdə məskunlaşan məcburi köçkünlər də səyyar Həsən Xidmətdən Beyləqan şəhərində yararlana biləcəklər. Azərbaycan Respublikası Prezidentinin tapşırığına əsasən Həsən Xidmət Mərkəzlərinin təsis edilmədiyi regionlardakı əhaliyə xidmətlərin çatdırılması və mərkəzlərə gəlmədən vətəndaşların xidmətlərdən yararlanmalarının təmin edilməsi üçün zəruri müasir texnoloji avadanlıqlarla təchiz edilmiş iri həcmli xüsusi avtobuslar səyyar formada regionlarda əhaliyə xidmətlər göstərməyə davam edir. Həsən Xidmət Mərkəzi Beyləqanda səyyar xidmətə başlayıb. Səyyar şəkildə göstərilən xidmətlər Azərbaycan Respublikasının Ədliyyə Nazirliyi, Daxili İşlər Nazirliyi, Dövlət Torpaq və Xəritə Çəkmə Komitəsi, Dövlət Sosial Müdafiə Fondu və Əmlak Məsələləri Dövlət Komitəsi tərəfindən təqdim olunur. Mən xarici pasport üçün müraciət etmişdim Həsən xidmətə. Çox sağ olsun. Hər bir şeydən razıyam. Yaxşı xidmət göstərdilər. Çox sağ olun. Təsdiq edici sənədim vardı. Ondan ötəri gəlmişdim. Rüsumuzu ödədi, az bir müddətdə sənədlərimizi təsdiq elədilər, razı şəkildə gedirik. Səyyar Həsən Xidmətdən Beyləqan və Füzuli rayonlarının sakinləri ilə yanaşı bu bölgələrdə məskunlaşan məcburi köçkünlər də istifadə edirlər. Qeyd edək ki, iyul ayının 8-dən rayonda fəaliyyətə başlayan Həsən Xidmətin səyyar avtobusları iyul ayının 19-a qədər sakinlərin xidmətində olacaq. Cavir Məmmədov, Şamxal Cəliloğlu, Fəzəl Səfərov, Səs TV, Beyləqan. Qazax rayonunun düşmənlə təmas xəttində yerləşən Quşçu Ayrım, Məzəm və Bala Cəfərli kəndlərində inşa edilən yeni məktəb binalarında artıq son tamamlama işləri aparılır. Tikintisinə ümumilikdə 2 milyon manatdan artıq vəsait ayrılan hər 3 məktəb binası bu ilin sentyabrında müəllim və şagirdlərin ixtiyarına veriləcək. Gördüyünüz kimi Qazax rayonunun düşmənlə təmas xəttində yerləşən Bala Cəfərli, Məzəm və Quşçu Ayrım kəndlərində tikilən məktəb binasında son tamamlanma işləri davam etdirilir. Qazax rayonunun Ermənistanla sərhəd olan Məzəm, Quşçu Ayrım, Bala Cəfərli kəndlərində müasir standartlara cavab verən yeni məktəb binalarının tikintisində artıq son tamamlanma işləri görülür. Təhsil ocaqları arasında ən böyüyü Quşçu Ayrım kəndində tikintisi yekunlaşmaq üzrə olan məktəb binasıdır.
180 şagirdin təhsil alacağı 3 mərtəbəli binada geniş sinif otaqları, fən kabinələri, idman zalı, mətbəx inşa edilib, müasir stil sistemi quraşdırılıb. Balacəvhərli Məzəm kəndlərində tikilən binalar isə 80 şagird yerlikdir. Burada da tikinti işləri yekunlaşıb. İş icraçısı Rasim Hüseynov binalarda son kosmetik işlərin aparıldığını, təhsil ocaqlarının bu ilin sentyabrında müəllim və şagirdlərin ixtiyarına veriləcəyini bildirdi. Qazax rayonunun Qudsu Ayrı 80 şagirdi tam orta məktəbinin binasının tikintisi, Bala Cəfəri 80 şagird yeri ibtidai məktəb binasının tikintisi, Məzəm kənd 80 şagird yeri ibtidai məktəb binasının tikintisi işləri görülür. Kaspiyan Ziyazi MMC şirkət tərəfindən. Hal-hazırda gördüyünüz kimi Qudsu Ayrım kəndində daxili məktəb, əsas məktəbdə bəzək işlərinə, döşəmənin taxtadan vurulması işləri, sanitar qovşağından kafel metlağın görülməsi işləri görülür. Dam onlara işləri görülür, qurtarmışdır. İdman zalında metal konstruksiya görülmüş, üzərində olan panellərin, örtük panellərin quraşdırılması işlərinə hazırlıq işləri görülür. Eyni zamanda 100 kublu İsmaili su anbarını və 100 kublu yanğın su anbarının təməli qazılmış və onların da tikinti işlərinə başlanmışdır. Qazanxana binasının istilik sistemi olan qazanxana binasının, nasosxana binasının hörgü işləri aparılır. Binanın fasadında sıvaq işləri görülür. Qeyd edək ki, hər üç məktəb binasının tikintisinə dövlət büdcəsindən ümumilikdə 2 milyon manatdan artıq vəsait ayrılıb. Jalə Bayramlı, Kamran Əskiparalı, Rüfət Tağıyev, Səs TV, Qazax. Ağstafada arpa və buğda biçini artıq başa çatıb. Məhsullarını vaxtında və itkisiz yığan rayon sakinləri bu sevinci taxıl bayramı ilə qeyd ediblər. Bayram tədbirinə rayonun bütün kənd və qəsəbələrindən torpaq sahibləri, fermerlər qatılıblar. Ağstafada arpa və buğdanın biçini tam yekunlaşıb, kəndlilər itkisiz olaraq məhsullarını ambarlara yığıblar. Bu münasibətlə rayonda taxıl bayramı qeyd olunub. Bayram tədbirinə rayonun bütün kənd və qəsəbələrindən torpaq sahibləri, fermerlər qatılıblar. Məhsullarını vaxtında və itkisiz yığan rayon sakinləri ilk dəfə təşkil olunan məhsul bayramını böyük coşqu ilə qeyd ediblər. Kənd Təsərrüfatı Nazirinin müavini İlham Quliyev tədbirdə çıxış edərək ölkəmizdə aqrar sahədə həyata keçirilən islahatlardan, əldə olunan uğurlardan söhbət açıb. Çıxışlarda da diqqətə çatdırılıb ki, 2013-cü ildə rayon üzrə rekord miqdarda 32.659 ton taxıl istehsal olunub. Kənd təsərrüfatı məhsullarının istehsalına diqqət artırılıb, yeni üzüm və meyvə bağları salınıb, bostan və tərəvəz məhsullarının əkini genişləndirilib. Bayram günü Ağstafada Kənd Təsərrüfat İdarəsinin inzibati binasının, həmçinin taxıl və un məmulatları kombinatının təməl qoyma mərasimi keçirilib. Jalə Bayramlı, Kamran Əskiparalı, Rüfət Tağıyev, Səs TV, Ağstafa. İsrail və Fələstin arasında atəşkəslə bağlı danışıqlar başlayıb. Tərəflər Misrin atəşkəs təklifi ilə bağlı prinsipal razılığa gəliblər və bugündən atəş dayandırıla bilər. İsrailin Qəzzəyə 8-ci gündür davam edən hücumların nəticəsində ölənlərin sayı 184-ə çatıb, 1385 fələstinli yaralanıb. İsrail tərəfi isə məlumat yayıb ki, Qəzzədən atılan raketlər 3 İsrailin yaralanmasına səbəb olub. İsrail hərbiçiləri Yardan çayının qərb sahilində 8 fələstinli deputatı həbs edib. Saxlanılardan hamısı Həmas təşkilatına bağlı deputatlardır. İsrail hərbiçiləri keçirdikləri reydlərin birində isə 21 yaşlı fələstinli gənci güllələyiblər. MİT-in Xarici İşlər Nazirliyi Fələstinin İsrail münaqişəsi üzrə müvəqqəti atəşkəs planını irəli sürüb. 3 hissədən ibarət plana görə əvvəlcə İsrail və Həmas iyulun 15-dən 12 saatlik atəşkəs rejiminə riayət etməlidirlər. Daha sonra sərhədlər açılmalı və Qahirədə iki tərəfli görüş keçirilməlidir. Əl-Cəzirə telekanalının məlumatına görə tərəflər Misirin atəşkəs təklifi ilə bağlı prinsipal razılığa gəliblər və bugündən atəş dayandırıla bilər. Hörmətli tamaşaçılar, 24 saat xəbərlər buraxılışından bugünlük sizə çatdıracaqlarımız bunlar idi. Sağ olun, salamat qalın.